Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində icra hakimiyyətinə yaxın yeni bir mənzilimiz satışa çıxardılıb. Tam icra hakimiyyətinin yanında, gördüyünüz kimi. Sizin mənzillə keçim tanış edeyim. Mənzilimiz 13 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 63 kvadrat metrdir. Bir otaqdan iki otağa düzəlmə bir mənzildir. Mənzil qupsalıdır. Bura gördüyünüz kimi mənzilin yataq otağıdır. Yer parket döşəmədir. Çox yeni bir təmirdən çıxıb mənzildə qaz, su, işıq daimidir. İpotekası ayrılmış müştərilər də bu mənzili əldə edə bilər. İcraya yaxın. Bura mənzilin sanitar qovşağıdır, duş kabina, digər avadanlıqlar hamısı qurulaşdırıb. Çox gözəl bir təmir var mənzilin. Bura mənzilin formada koridor hissəsidir. Yer keramik granit, altı istipoldur. Keçək sizi qonaq otağı ilə tanış edeyim. Bura mənzilin qonaq otağıdır bu formada. Görürsünüz, çox gözəl bir mənzildir, gir yaşa bir mənzildir. Keçək sizi mənzilin mətbəx hissəsi ilə tanış edeyim. Bura mənzilin bu formada mətbəx hissəsidir. İşıqlandırma. Burada girişdə sağda qardrob üçün nəzərdə tutulub şkaf yox. Dəyərli kanal izləyicilərimiz, bu mənzili əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir gözəl mənzillərimiz çıxdıqsa sizin də məlumatınız olsun. Sağ olun.